Azərbaycanda problemli kreditlərin həll modeli güclü sosial xarakterə malikdir. Problemli kreditlərin həlli ilə bağlı Azərbaycan və Koreya təcrübəsinin müzakirə edildiyi beynəlxalq konfransda çıxış edən İqtisadi İslahların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı ölkədə problemin həllinin dünya təcrübəsi ilə müqayisədə daha qısa müddətdə baş verdiyini bildirib. Koreyanın Azərbaycandakı səfiri Kim Tong Op isə Azərbaycanla təcrübə mübadiləsinin bu istiqamətdə yeni imkanların əldə olunmasına imkan verəcəyini qeyd edib. Sosial xarakteri mən xüsusi qeyd etmək istəyirəm, çünki mənim fikrimcə ümumiyyətlə bu sosial layihədir, yəni möhtərəm cənab prezident tərəfindən, çünki dünyanın digər ölkələrindən fərqli olaraq burada demək olar ki, bütün əhali qrupları və əhatə olunmuşdur və kreditlərin 95% əhatə olunmuşdur, bax bu paketin çərçivəsində və beləliklə əhali dövlətin timsalında çox ciddi bir Koreya sürətli inkişaf edən bir ölkədir. Bu cür sürətli inkişafda olan ölkələrdə də problemli kreditlərin yaranma ehtimalı var. 1997-ci ildə Koreyada olan iqtisadi böhran səbəbindən bizdə də problemli kreditlər məsələsi gündəmə gəldi. Bizim ölkəmiz xüsusi bir şəkildə bu problemləri aradan qaldıraraq inkişafına davam etdi. Bu sahədə Azərbaycanın təcrübəsi bizə də maraqlıdır.